Salam mənim dəyərli izləyicilərim, mətbəximə, yəni kanalıma xoş gəlmişsiniz. Bəli, mətbəxdəyəm, lakin yemək bişirmirəm. YouTube-dan mənə gələn bağlamanı sizinlə bölüşmək istəyirəm. Nəhayət ki, 100 min abunəyə özəl gümüş butonum gəldi, çıxdı. Bu sevinci sizinlə bölüşmək istəyirəm və sizinlə birlikdə açmaq istəyirəm bu bağlamanı. Bəli, bəli. Hələ mən də görməmişəm içini. Sizinlə birlikdə açacağım. Həyəcanlıyam. Sizlərin mənə olan diqqəti və sizlərin sayəsində 100 min abunəyə özəl bu butonu ala bildim. Düzdür, hal-hazırda artıq 150 min olmaq üzrəyik, lakin bir qədər mən gec müraciət etdim sözün düzü. Ona görə də gec gəldi, amma olsun, yenə də hər iki tərəfdən çox möhkəm bir şəkildə bağlayıblar. Bu hissəni də açdıq. İndi keçək içini görməyə. Kesin təsdim. Fırlayım. Sözün düzü məndən çox qızım heyecanlanır. Bu cür açılır. Belə bir qutudur. Üstündə də zədə almasın deyə belə yumuşaq bir materialdan bir şeylər qoyublar. Bəli, bu da mənim adıma olan YouTube-dan məktubum. İngilis dilində təbrik edir mənim. 100 min abunəyə 100 min abunə olduğumuz üçün və YouTube CEO-su Suzan xanıma mən də təşəkkürümü bildirirəm. Diqqəti üçün və nəhayət uşaq kimi sevindirəm. Qızı məni də həyəcanlandırır sözün düzü. Biraz mən sakitliyimi qorumağa çalışdım, amma qızım o qədər həyəcanlıdır ki, mən də həyəcanlanıram. Üzərində kanalımın adı yazılı. Və 100 min abunə. Aha, arxasına da xüsusi, demək, bu hissəni qoyublar ki, divardan asmaq üçün. Bəli, ən gözəl yerdən asacağım. Əməyimizin qarşılığı, sizlərin verdiyi dəyərin, necə deyərlər, göstəricisidir. Ən dəyərli, ən əziz bir, necə deyərlər, xatirə kimi saxlayacağım sizlərdən mənəm. Bəli, sizlərin sayəsində sizlərin dəyəri, diqqəti və sizinlər izləyirsiniz ki, buna mən bunu əldə etdim. Çox sağ olun deyirəm, minnətdaram hər birinizə, yaxşı ki, varsınız. Çox sağ olun izlədiyiniz üçün kanalımı və İnşallah, inşallah, burada da inşallah ki, qızıl və almaz, brilliant butonu da əldə edərək. Yenə də sizlərin sayəsində diqqətiniz üçün, izlədiyiniz üçün minnətdaram. Belə, butonumu açdım sizinlə, çox sevincliyəm, sevincimi sizlərlə bölüşmək istədim və sizlərə bir daha minnətdarlığımı bildirmək istədim, təşəkkürümü bildirmək istədim. Var olun, həmişə kanalımı izləyin, yeni-yeni videolarda görüşmək ümidi ilə, hələlik.